Kəlimət bəy, çox sağ olun bu maraqlı sual üçün. Mən də müşahidə edirəm bu müzakirələri. Əvvəlcə mən o pessimist olan və vəziyyətə görə xalqımızı tənqid edən dostlara demək istəyirəm ki, bəli, narazılıq üçün əsaslar var, amma düşündüyünüz qədər də deyil. Azərbaycan xalqı ayaqdadır ki, bu gün də 30 illik sərasər repressiyadan sonra bu gün də ölkənin həbsxanalarında 200 nəfərdən artıq siyasi məhbus var. Bu qədər adam həbs olunub 30 illik repressiyadan sonra. Bu 30 illik repressiya müddətində minlərlə Azərbaycanlı siyasi məhbus həyatı yaşayır. Minlərlə. Balaca bir xalqıq biz. Bizim üçün minlərlə siyasi məhbus çox böyük rəqəm deməkdir. Çox böyük. Təsəvvür edin, məsələn, Rusiya ilə müqayisədə bu o deməkdir ki, bu miqyaslı repressiya Rusiya kimi böyük dövlətdə olsa, gərək 10 minlərlə adam repressiya olunmuş olsun. Bu da elə 37 kimi bir şey olur. Ona bənzər bir şey olur. 37-ci illərin repressiyasına bənzər. Yəni, belə bir böyük repressiyadan keçmişik. Amma bu gün də müqavimət davam edir. Müqavimət olmasaydı, bu gün o həbsxanalar dolu olmazdı siyasi məhbuslarla. Birinci bunu diqqəti cəlb eləmək istəyirəm ki, Azərbaycan xalqının müqaviməti davam edir. Və təkcə bu siyasi məhbus mövzusunda göstərmir. Azərbaycan xalqı ola bilsin ki, bu uzun illərin repressiyalarına görə fikrini tam açıq ifadə eləyə bilmir. Meydanlarda bunu açıq ifadə eləyə bilmir, hətta sosial şəbəkələrdə də açıq ifadə eləyə bilmir. Amma passiv də olsa həmin bunun haqqın qalib gəlməsinə müqavimət göstərir. Hökumətin təbliğat tezisləri yerimir. Xalq tərəfindən passiv də olsa hökumətin bütün təbliğat tezisləri boykot olunur. Siz fikir verin, bu hökuməti əgər xalq doğrudan da qəbul etmiş olsaydı, siz bu hakimiyyəti müdafiə edən kimisə tanıyırsınızmı ki, Azərbaycan cəmiyyəti tərəfindən ciddi şəkildə sevilsin? İndi bir ya iki nəfər istisna üçün imkan saxlayıram. Onlar da əslində hakimiyyətlə çox bağlı deyil. Zahirən hakimiyyətin yanında kimi görünürlər, o azacıq yadınıza düşən hörməti olan adamlar. Amma birbaşa hökumətin siyasətini təbliğ edən bir deputat adı çəkə bilərsinizmi ki, Azərbaycan xalqı tərəfindən ciddi şəkildə sevilir? Bir nazir adı çəkə bilərsinizmi ki, hökumətin mövqeyindədir, hökumətin siyasətini təbliğ edir və az çox nüfuz sahibidir? Yoxdur. Azərbaycan xalqı passiv də olsa ictimai rəy vasitəsilə müqavimətini davam etdirir. Amma əlbəttə ki, biz daha artığına layiqik. Yəni bu minimumdur. Mən bunu təsəlli üçün yada saldım. Amma mən başa düşürəm, xalqımızın belə deyək, daha ciddi mübarizə aparmamasından məyus olan ictimai siyasi fəalları başa düşürəm. Bilirsiniz, əlbəttə ki, biz xalq olaraq daha yaxşıya layiqik. Ona görə də əgər biz 30 il ərzində bir ailənin əsarətindən xilas ola bilməmişiksə, hamımız məsuliyyət daşıyırıq. Heç kim tənqiddən kənarda qalmamalıdır. Belə biz başda olmaqla sıravi vətəndaşlar da heç kim özünü tənqiddən kənar elan etməməlidir. Biz doğrudan da hamımız üzərimizə düşəni eləmiş olsaydıq, o zaman Azərbaycanda tamam başqa həyat səviyyəsi olmalı idi. Demokratiya olmalı idi, azadlıq olmalı idi, firavanlıq olmalı idi. Əgər bu gün Azərbaycanda bu sadaladıqlarımın heç biri yoxdursa, deməli ki, biz o tarixin imtahanından hələ bu günə qədər keçməmişik. Bu baxımdan istəyirəm ki, o xalqa belə deyək, yanaraq tənqid edən insanları siz başa düşəsiz, onları tənə eləməyəsiz. Mən bunu hörmətli izləyicilərimizə ünvanlayıb deyirəm. Ümumiyyətlə, mən xalqın tənqid edilməsini iki qrupa bölərdim. Bir qrup insanlar özü şəxsən mübarizə aparır, yanaraq, necə insan, məsələn, özünün umduğunu görə bilmədiyi övladını hansı motivlərlə tənqid edirsə, onu daha yaxşı olmağa sövq eləmək üçün tənqid edirsə, o şəkildə tənqid edir. Biz indi bilirik ki, Azərbaycan xalqının ən böyük tənqidçiləri, məsələn, bizim böyük mütəfəkkirlərimiz Mirzə Cəlil kimi, Sabir kimi böyük mütəfəkkirlərimiz olub. Üzeyir bəy olub. Amma onlar necə sevərək bunu ediblər? Onların məqsədi xalqı sındırmaq, özünə inamsızlıq yaratmaq olmayıb. Və bu gün də o yolu gedən gerçək mübarizə adamları tənqidlərini eləyəndə bunu arzu kimi və biraz da hisslərimizə toxunaraq daha yaxşı mübarizəyə sövq eləmək motivi ilə eləyirlər bunu. Yəni bu tənqid düzəltmək motivli tənqiddir. Amma bir də var ki, açığı, mən də rast gəlirəm ki,
Azərbaycan xalqının olan qalan özgüvənini də sarsıtma. Təqribən elə sizə belə hakimiyyət layiqdir tipində deməli tənqidlər görürəm. Və mən açıq belə tənqidləri xalqın düzəldilməsi niyyəti ilə edilən tənqiddən daha çox hökumətə haqq qazandıran tənqid kimi qiymətləndirirəm. Yəni burada motivi fərqləndirmək lazımdır. Əgər motiv xalqımızı xilas olmaq üçün daha aktiv olmağa, daha mübariz olmağa çağırışdırsa, bu tənqid pozitiv qiymətləndirilməlidir və bu normaldır, olmalıdır. Bütün xalqlar bunu qəbul etməlidirlər. Biz heç birimiz qüsursuz deyilik. Və doğrudan da biz hamımız üzərimizə düşəni eləsəydik, belə yaşamazdıq. Yox, əlbəttə ki, fürsətdən istifadə edib, hökumətin bu zorbalığına, bu hüquqsuz idarə etməsinə, bu diktaturasına haqq qazandırmaq üçün elə bu xalqa belə də hökumət lazımdır deyənlər, əlbəttə ki, yanlışa yol verirlər. Bu qəbul edilən deyil. Normalda bəs necə olmalıdır? Mənim fikrimcə, əlbəttə subyektivdir bu fikir. Mən hesab edirəm ki, Azərbaycan xalqı, bu sualın əvvəlində vurguladım, müqavimət göstərir, mübarizə aparır. Bu ortalıqda bu mübarizə aparan kimlərdir ki, bunların hamısı Azərbaycan xalqının övladlarıdır. O həbsxanalardakı insanlar Azərbaycan xalqının şərəfli övladlarıdır. Bugün bu canı, azadlığı bahasına söz azadlığını saxlayanlar, hökuməti tənqid edib, ifşa edib, korrupsiya əməllərini birə-bir xalqa çatdıranlar Azərbaycan xalqının övladlarıdır. Bu cür ağır şərtlərdə azad medianın müəyyən institutlarını qoruyub saxlayanlar Azərbaycan xalqının övladlarıdır. Mövqe bildirən bir çox ziyalılarımız var. Bu da Azərbaycan xalqının sifəti. Amma bu yetərli deyil. Dəyişiklik üçün bu yetərli deyil. Və ona görə də biz bir-birimizdən belə deyək, ummağa, gülə eləməyə haqlıyıq. Bəli, bu günləri xeyli sayda adamlar var ki, bu 30 illik repressiyadan sonra da haqq yolundan dönmürlər. Onlar israrla, illərlə siyasi məhbus həyatı yaşayırlar, işgəncələr görürlər, amma vaz keçmirlər. Amma sual budur ki, nəyə görə bu qədər az olmalıdır belə adamlar? Məsələn, belə misallar deyim sizə. Ədliyyə Nazirliyi bu yenidən partiyaların qeydiyyatı məsələsini ortaya atanda, mən dedim ki, Ədliyyə Nazirliyi şərait yaratsın, biz 5000 nəfər adamı Nazirliyin qarşısına toplayaq Xalq Cəbhəsinin üzvləri kimi. İndi sonradan hökumət özü də etiraf elədi ki, bizim 5000 nəfər üzv toplama problemimiz yoxdur. Amma mən 5000 nəfəri əminliklə dedim ki, Nazirliyin qabağına cəbhənin üzvü kimi toplayaraq. Nəyə görə mən əmin olmuyum ki, 10000 nəfər, 15000 nəfəri toplaya bilərik? Əgər 5000-in üzərində insan bu şərtlər daxilində, baxın, yüzlərlə məhbus vermişik, nə qədər minlərlə insan işini itirib Xalq Cəbhəsindəki mübarizəsində, amma yenə də minlərlə insan buradadırsa, 2 qat, 3 qat artıq ola bilməzmi? Olmalı deyilmi? Mən demirəm ki, bütün Azərbaycan mübarizə aparsın, amma indi olanın 2 misli ola bilərmi? Olsun. Bugün bu qədər məhrumiyyətlərə baxmayaraq, məsələn, mən bildiyim bir 7-8 nəfər bizim vəkilimiz, əzmlə, cəsarətlə insan haqlarını müdafiə edir. 1000-in üzərində ölkədən vəkil var və mən 7-8 nəfərdən danışdım. Nəyə görə 17-27 olmasın bu rəqəm? Yəni, söhbət bundan gedir. Yəni, bizim elə illüziyamız yoxdur ki, bütün xalq hamılıqla qəhrəman ola bilər. Ondan getmir söhbət. Bütün xalqın qəhrəmanlığından söhbət getmir. Əgər bu mümkündürsə, bunu 10 adam eləyirsə, qoy bunu 20 adam eləsin. Əgər bunu 20 adam eləyirsə, deməli 30-40 da eləyə bilər. Söhbət bundan gedir. Bunu biz bir-birimizə deyib eşitdiririk ki, başqa yolu yoxdur. Çoxalmalıyıq. Bəli, bugün bu qədər baskılardan sonra mən əminəm ki, sabahları sərbəst toplaşma azadlığına maniyə götürülsə, bilirsiniz, 2019-cu ildən qadağa qoydu. Əslində bu, hakimiyyətin siyasi məğlubiyyətinin etirafıdır. Azərbaycan hakimiyyəti özlərini nə qədər tərifləyirlər, tərifləsinlər. İlham Əliyev sərbəst toplaşma azadlığına qadağa qoymaqla etiraf edir ki, bu xalqın mənə qarşı olduğunu bilirəm. Sabah meydan açıq olsa, oranı dolduracaqlar. Bəli, mən də bunu dönə-dönə demişəm və əminliklə deyirəm ki, biz ona inanırıq ki, Azərbaycanda sərbəst toplaşma azadlığı olsa, Xalq Cəbhəsi, Milli Şura olaraq bizim siz xalqımızla birlikdə təşkil edəcəyimiz elə ilk mitingdə 20-30 min üzərində insan olacaq. Buna arxayınıq biz. Sonra da bu rəqəm artacaq. Amma nəyə görə 20-30 minə mən arxayın olur? Əslində biz 50 minlə, 100 minlə, 100 minlərdən danışmalıyıq. Axı bu ölkədə əhalinin 99%-nin hüquqları pozulur. Bəs nəyə görə biz bu ölkədə əhalinin heç olmasa 1%-nin etiraz eləməyə hazır olmasına əmin deyilik?
1% olsun. Yəni söhbət burada getmir ki, millətin əksəriyyəti qəhrəmanlıq eləsin, millətin əksəriyyəti fədakarlıq eləsin, imtina eləsin. Yox, 1% insan öz haqqı uğrunda mübarizəyə hazır olsun. Yəni hər 100 adamdan biri. Ona görə də, əziz vətənlər, bu barədə biz açıq danışmalıyıq. Bəli, şərtlərimiz çox ağırdır. Rejim sərt olanda xalqları qorxudurlar. Qorxan insan özünü hökumətin təbliğatına inanmış kimi aparır. Durub deyə bilməz ki, mən qorxuram. Deyir ki, yox, bilirsiniz, daha Qarabağı alıblar, onlara söz demək olmaz. Amma əsl motiv o deyil. Əsl motivi o deyil. Çünki biz bunu Rusiyanın nümunəsində görürük, Belarusun nümunəsində görürük, başqa avtoritar rejimlərin nümunəsində görürük. Siz görürsünüz, o ölkələrdə də xalqlar susturulub. Niyə görə susturulub? Həmin Belarusda biz 2020-ci ilin seçkilərini yada salaq, bizim boyda bir ölkədir, 200 minlik mitinglər keçirilirdi. Amma represiya dalğasından sonra indi heç yerdə 100 nəfərlik toplantıda keçirilmir. Və indi Belarus ziyalıları müxalifətdə danışırlar ki, xalq necə oldu sustu? Represiya oldu. Represiya qorxutdu insanları. Bəs Rusiyada? Rusiyada da o Balotnuda meydanda 70 minə qədər adam toplamışdılar. Amma indi represiyalardan sonra bir 100 nəfərliksiz aksiyaya rast gəlmişsinizmi son bir ilin ərzində? Yoxdur. Çünki represiya. Rusiyada indi 600 nəfərə qədər siyasi məhbus var. Və baxın, 150 milyonluq ölkədə 600 nəfər siyasi məhbus hansı vəziyyət yaradı? Bunu nəyə görə deyirəm mən? Bu özgüvənimiz sarsılmasın. İstəmirəm ki, xalqımıza belə biz əlimiz üzülsün, biz bacarmarıq, ovqatına düşək. Elə deyil. Başqa ölkələrdə də represiya sərt olanda insanları susmağa məcbur edirlər. Sadəcə bizim xalq olaraq belə bir iddiamız olmalıdır ki, biz mümkün olmayanı, ilk baxışda mümkün olmayanı etməyi bacarmalıyıq. Nədən gedir söhbət? Bəli, represiya şəraitində kütləvi mübarizə aparmaq, onu təşkil etmək çətindir. Başqa xalqların da təcrübəsi göstərir. Amma biz axı elə xalqıq ki, öz tariximizdə neçə dəfə mümkün olmayanı mümkün etmişik? 88-ci ilin meydan hərəkatını xatırlayın. Bütün keçmiş Sovet məkanında belə bir etiraz hərəkatı haradasa var idi mi? Yox idi. Azərbaycan bir nömrə idi. Bütün post-Sovet məkanında. Hətta Şərqi Avropada belə. Bəli, tam məsuliyyətlə deyirəm. Nə Berlində, nə Varşavada, nə Çexiyada, heç bir Şərqi Avropa ölkəsində, nə keçmiş Sovet Respublikalarının heç birində Bakıdakı kimi möhtəşəm mitinglər keçirilmirdi. Biz heç kimin eləmədiyini eləmişik. Biz 17 gecə gündüz oturaq miting eləmiş xalqıq. Deməli, bir daha mümkün olmayanı mümkün eləyə bilərik biz. Biz 20 yanvarda bütün dünya üçün bir ilkə imza atmışıq. Bəli, biz bir ilk olmuşuq. Əliyanın böyük bir imperiya ordusunun qarşısına çıxmışıq. Və sonra da o 40 günlük matəmlə, şəhidlərə milyonluq dəfn mərasimi ilə bir tarix yazmışıq. Bunu da biz eləmişik. Sonra da biz çox şeylər eləmişik. Bizim elə axırıncı Qarabağ savaşındakı igidlərimizin, həmin o xüsusi təyinatlıların Şuşa əməliyyatında iştirak edən başqa igidlərimizin yazdıqları tarix deyildimi? Siz siyasi hakimiyyətin nə deməyini boş verin, kimin bu zəfərdən özünə nə qazanmaq istədiyini onları boş verin. Bizim millətin övladları bir tarix yazdılar. Yüngül silahlarla alınmaz qala olan Şuşanı azad etdilər. Bu bizim üçün millət olaraq onu göstərmirmi ki, biz istəyəndə mümkün olmayanları mümkün eləyə bilirik. Bəli, biz mümkün olmayan bir çox şeyləri millət olaraq indiyə qədər mümkün eləmişik. İndi də ilk baxışda mümkün görünməyəni mümkün eləməliyik. Nədir bu? Represiya şəraitində hüquq və azadlıqların məhdud olduğu şəraitdə, azad mətbuatın olmadığı şəraitdə, müxalifətin ağır təzyiq altında olduğu şəraitdə, çoxlu sayda siyasi məhbusların olduğu şəraitdə 10 minlərlə insan, mən 100 minlər demirəm ki, 10 minlərlə insan aktiv mübarizəyə qoşulmalıdır. 10 minlərlə insan ümidi başqa yerdən gözləməməlidir. Görəsən, Rusiya-Ukrayna savaşı necə olacaq, İsraillə Həmasın savaşı nə olacaq, onun bizə birbaşa dəxli olmamalıdır. Orada nə baş versin, biz azad olmalıyıq. Dünyada nə baş verir, versin, Azərbaycan xalqı azadlığından vaz keçməməlidir. Biz o axtardığımız gücü özümüzdə tapmalıyıq. Bizim o özgüvənimiz olmalıdır ki, biz bunu bacaracaq. Biz onu, bunu bacarmış bir millətik, indi bunu da bacaracaq. Nədən gedir söhbət? Haransa işğal eləmək iddiamız yoxdur ki. Gedib hansısa başqa bir milləti xoşbəxt eləmək iddiamız yoxdur ki.
Biz öz milletimize sahip çıkmak istedik. İddiamız millet olarak bu olmalıdır. Azerbaycan'ı demokratiya ve azadlıklara kavuşturmak milli ideya çevrilmelidir. Biz özümüz için demeliyiz ki, biz neyin bahasına olursa olsun, hansı mehrumiyetler yaşamak bahasına olursa olsun, hansı kurbanlar vermek bahasına olursa olsun, Azerbaycanımızı azad eləyəcəyik ve biz buna qadir olarak bizim ictimai siyasi fəalların, müxalifətin xalqdan umduğu yalnız budur. Yalnız budur ki, bu mübarizə aparan, mübarizənin önündə gedən insanlar özlərini tək, güçsüz hiss eləməsinlər. Xalqımızın içindən daha çox sayda cəsur insan mübarizəyə qoşulsun və biz birlikdə hamımız xalq olaraq taleyimizə sahib çıxaq.